Azərbaycan Respublikası Təhsil Nazirliyi Virtual Məktəb Təlimat Təhsil Nazirliyi Ümumi Təhsil Müəssisələrinin şagirdləri üçün məsafədən tədris imkanlarını genişləndirmək məqsədi ilə Virtual Məktəb layihəsini təqdim edir. Layihəyə qoşulmaq üçün virtual.edu.az saytına daxil olmaq və qeydiyyatdan keçmək lazımdır. Qeydiyyat zamanı şagirdin şəxsiyyət vəsiqəsində qeyd olunmuş fərdi identifikasiya nömrəsini, FIN kodu daxil edin. FIN, şəxsiyyət vəsiqəsinin fotoşəkliniz olan üzündə, sağ aşağı küncündəki, axırdan birinci rəqəmi çıxmaqla, sonrakı 7 rəqəm və hərflərdən ibarət koddur. Daha sonra şagirdin doğum tarixini daxil edib, davam et düyməsini sıxın. Açılan üçüncü xanada valideynin e-poçt ünvanını daxil edib, davam et seçin. Qeydiyyatı tamamlamaq üçün elektron poçt ünvanınızı yoxlayın. Elektron poçt ünvanınıza gələn məktubda qeydiyyatı tamamla düyməsini sıxın. Qarşınıza qeydiyyatınız uğurla tamamlandı. Elektron poçtunuza istifadəçi adı və şifrə göndərildi. Təşəkkür edirik. Mesajı çıxacaq. Sistem tərəfindən sizə istifadəçi adı və şifrə göndəriləcək. Bu məlumatları unutmamaq üçün qeyd etmək tövsiyə olunur. Virtual məktəbə daxil olmaq üçün Virtual məktəbə daxil ol düyməsini sıxın. İlk növbədə istifadəçi adını, daha sonra şifrəni daxil edin. Məlumatları daxil edəndə klaviaturada dil seçiminin ingilis dili olduğundan əmin olun. Sistemə daxil olduqda şagirdlər yaşlarına uyğun siniflərə düşəcək, Təhsil Nazirliyi tərəfindən təqdim olunmuş teledərslərə baxa biləcək və həmin mövzulara uyğun müəllimlər tərəfindən hazırlanmış tapşırıqları yerinə yetirə biləcəklər. Virtual Məktəb platformasında tədris materialları, onlayn dərslər, tapşırıqlar və şagird yoldaşları ilə əlaqə saxlamaq üçün imkanlar var. Dərsləri izləmək üçün ekranın solundan fənnini seçib, daha sonra teledərslər düyməsini sıxmaq lazımdır. Tapşırıqları həll etmək üçün Assignments bölməsində daxil olmaq, orada fənnini seçmək və tapşırıq suallarına cavab vermək lazımdır. Tapşırıqların nəticələri, düz və səhv cavablar testin sonunda hər bir iştirakçıya təqdim olunacaq. Hər həftə müxtəlif mövzu və fənlərə uyğun olaraq yeni suallar Virtual Məktəb platformasına əlavə olunacaq. Şagird yoldaşlarınızla görüntülü və səsli əlaqə yaratmaq üçün chat funksiyasından istifadə edə bilərsiniz. Bunun üçün ekranın yuxarısındakı cərgədə yoldaşınızın adını yazın və əgər yoldaşınız da qeydiyyatdan keçibsə, adı siyahıda görünəcək. Qeyd olunanlar platformanın minimal funksionallığıdır. Microsoft Teams platformasının imkanları daha genişdir. Tədris zamanı müxtəlif tətbiqləri yoxlayın, təhsiliniz üçün faydalısını seçib, müəllim və şagird yoldaşlarınızla bölüşün. Microsoft Teams platformasının mobil tətbiqi də mövcuddur. Bunun üçün Apple App Store və Google Play marketlərindən eyni adlı tətbiqi yükləyib, İstifadəçi adı və parolunuzla istifadəyə başlaya bilərsiniz. Virtual məktəbdən qeydiyyatdan keçmiş şagirdlərin valideynləri övladlarının təhsilində iştirak etmək, onlarla birlikdə dərs materiallarını izləmək və tapşırıq nəticələrini təhlil etmək imkanı əldə edirlər.